Daxili İşlər orqanlarının əməkdaşları tərəfindən əllərdə qanunsuz olaraq saxlanılan və gizlədilən odlu silah sursatlarının aşkar edilməsi məqsədi ilə növbəti əməliyyat tədbirləri həyata keçirilib. Belə ki, Sabunçu rayon polis idarəsi 42-ci polis bölməsinə Nardaran qəsəbə sakini Hatəm Cəllovda qanunsuz olaraq silah olması barədə məlumat daxil olub. Həyata keçirilən əməliyyat tədbiri nəticəsində həmin şəxs saxlanılıb. Hal şahidlərinin iştirakı ilə onun yaşadığı evin bağ sahəsinə baxış keçirilən zaman torpağa basdırılmış bir ədəd lüləsi və qundağı kəsilmiş IJ-12 markalı tüfəng və 2 ədəd patron aşkar olunaraq götürülüb. Saxlanılan şəxs ifadəsində həmin silahın ona məxsus olduğunu etiraf edib. Saxlanmışım, heç kəs bilmirdi. 2016-da yanvar ayda hansı ərazidlərini deyəmirəm. Deməsin, amirətlərin basdırdım torpağa. Bundan başqa silah zatı var sizdə? Xeyr. Həmin silahdan? Niyə polisə təqdim verməmişdiniz? Hələ ehtiyatsızdan, hələ qorxdum ehtiyatsızlıqdan. Bölmə əməkdaşları tərəfindən keçirilən daha bir əməliyyat axtarış tədbiri nəticəsində Nardaran qəsəbə sakini Fəxrəddin Əlxasov saxlanılıb. Onun həyatına baxış zamanı isə torpağa basdırılmış TOS 8 modeli lüləsi və qundağı kəsilmiş 20 tüfəng aşkar olunaraq götürülüb. O silahı mən 1993-cü ildə Nardaran qəsəbəsi dəniz sahilçiməliyində bağlı olmaya gedərkən tapmışam. Tapdım, götürdüm, gəldim evimə. Bir müddət evimdə saxladım. 2015-in qış ayları idi. Nardaranda da hadisələr baş verdikdən sonra evdən saatı həyətin bir yerində basdım. Qeyd edilən faktlarla bağlı 42-ci polis bölməsinə toplanan material araşdırması üçün Sabunçu rayon polis idarəsinin istintaq şöbəsinə aşkar edilən silah sursatı ekspertiziyaya göndərilib.